İstərəm mənim də olsun hər şey. Hamı tək mənim də arzularım var. Heç bir şey alınmır, çünki taleyim kədərlə yazılıb sevincdən kənar. Talihim qaradır uşaqlığımdan, bədbəxtlik atamla gəldi bizlərə. Qəlbim də yaradır uşaqlığımdan, kefimdən yazmıram şeirsizlərə. Bu necə talihdir, necə qismətdir? Xudaya, belə də zülüm olarmı? Onsuz da hər günüm əzab əziyyətdir. İzin ver indidən ölüm olarmı? Bir zaman bir qızın heyranı oldum. Ağlımı başımdan apardı getdi. Sonunda sevgimin qurbanı oldum. Köksümdən qəlbimi qopardı getdi. Dünyaya bu qədər ehtibar etmə. O bir gün verdiyin bir gün alandır. Çalış ki nəfsinin dalınca getmə. Dünya malı dünyada qalandır. Baş əyib bəxtinə dözüb sadəcə. Yenə də ümidlə yaşayır ürək. Özüm də bilmirəm özü ilə necə bu qədər dərdləri daşıyır ürək. Emin heç üzülmə gəl bu qədər sən. Bəlkə də xoş günün hələ qabağdadır. Cavansan, ömrünü etmə hədərsən. Hər şeyin ləzzəti yaşamaqdadır. Cavansan, ömrünü etmə hədərsən. Həyatın ləzzəti yaşamaqdadır.